Gümrük Komitəsində təyin olunan qiymətlər orada artıq bazar açıblar. Mən onun şahidi oldum. Ölkənin avtomobil sənayesi yoxdur. Ölkəyə daxil olan avtomobillərə kifayət qədər ağır gömrük rüsumları tətbiq olunur. Bir hüquqşünas kimi çox maraqlıdır ki, sizdən də bunu soruşaq. Amma tutaq ki, ölkəyə daxil olan avtomobilin qiyməti 5000, 6000-dirsə, onu 9000, 10000 dəyərləndirirlər. Digər tərəfdən insanlardan əlavə pul alırlar. Bax, budur məsələ. Bax, bunun özü korrupsiyanın legitimləşdirilməsi deyilmi, hörmətli Nicat bəy? Bir hüquqşünas kimi sizin fikrinizi öyrənmək maraqlıdır. Deməli, beynəlxalq hüquqa görə istehsalçı olmayan dövlət ərazisinə istehsal etmədiyi malın daxil edilməsinə görə gömrük rüsumu ala bilməz. Bizdə Şamaxıda bilirsiniz, böyük nədir o avtomobil? Aslan güya istehsal olunur. Gəncədə güya avtobus istehsal olunur və digər yerlərdə də eyni şey. Yəni, Azərbaycan beynəlxalq hüququn qarşısında hesabat vermək üçün lazım olan zavodları açır. İndi zavoddumu, sexdimi, yəni məsələn, Astamandı gətirirlər, bir qapını şuruplayırlar, adı olur ki, istehsal etdik. Yəni. Ona görə də gömrük rüsumunun indiki halda tətbiqi o zavodların mövcud olmasına görə qanunudur. Digər məsələ tətbiq edilən o qiymətlərə münasibət. Deməli, hərə özünə bir dənə orada sayt yaradır. Bunu güya beynəlxalq saytdır və o saytda avtomobillərin xaricdəki satış qiymətlərini qəsdən 10 manat əvəzinə, 10 dollar əvəzinə, məsələn 10 min dollar əvəzinə 20 min dollar yazır. İstinad edilən rəqəmlərdən irəli gələrək sizin təqdim etdiyiniz yol fakturasının və yaxud da avtomobilin alış qiymətini ki, təqdim edirsiniz. Deyirlər ki, sizə təqdim etdiyin sənədlər qaydasında deyil və invoice-dəki qiymət qəsdən aşağı düşürülmüş qiymətdir. Görürsən bizim saytda yox ha, ingilis adı ilə bir saytda. Siz yazırsınız 10 min dollara gətirmişəm. Amma həmin o saat yazır ki, 30 min dollaradır. O da deyir, gəl, ortaq rəqəm tapaq, nə lazımdır eləyək və məsələni, problemi həll edək. Yəni, yəni bu, bilirsiniz, elementardır və bəlkə də çoxları bununla razılaşır, amma bununla razılaşmamaq lazımdır. Və bilirsiniz ki, Azərbaycanda korrupsiya həqiqətən də o piton ki, ağuşuna alar və sıxar və sümüklərini qırar, sinirlərini dağıdar. Bax, o korrupsiya Azərbaycanı o piton kimi ağuşuna alıb və hamı imkan verdiyicə biri bir yerə təyin olunan kimi hesab edir ki, oranın padşahıdır, ya bəyidir, xanıdır, bilmirəm, bəylər bəyidir və s. və götürürlər, başlayırlar öz əllərindən gələni etməyə ki, tezliklə bu problemi həll etsinlər və birinə də irad tutanda bax, parmaqlarını belə qaldırırlar. Deməli, çox maraqlıdır. Çox maraqlıdır. Yəni mən sahib olsam, bu barmaqları elə oradan sındırıb kəsməlidir. Nəyə görə bu sualı verdim? Mən şahid oldum. Əgər mən bugün media olaraq, Kanal 13 olaraq ölkə gündəminə gətirdiyimiz bu fikirləri hər zaman aktiv olaraq işıqlandırırıqsa, İndi bu problemi bilməyənlərin onlarla, yüzlərlə insanın hər gün orada haqqı taxtlanır. Sən gömrük komitəsinin avtomobil terminalını necə özəlləşdirə bilərsən, necə özəl şəxsə verə bilərsən, necə hər gün maşın daxil oldu 50 manat, hər gününə görə 10 manat, Nazirlər Kabinetinin qərarını necə nəzərə almaya bilərsən? Yəni, mən şəxsən özbaşınalıq gördüm Dövlət Gömrük Komitəsinin. Mobil gömrük bölməsində Meyvəlinin yanında yerləşən və bu məsələ ilə bağlı mütəmadi olaraq istər Kanal 13 olaraq biz istər digər saytlar da bu məsələnin üzərinə getməlidirlər ki bu hər kəsin qapısını döyə bilən haldır. Necə ki bizim hüquqlarımız azad seçkilərdə də azad seçkilərdən səsimiz alındığı kimi korrupsiyada hər birimizin həyatında olduqca böyük, yəni faciə yaradan, fəlakət yaradan millətin taleyində bir məsələdir.